Axşamınız xeyir. Mədəniyyət beşiyimizdən sizi və tamaşaçıları salamlayıram. Qeyd edim ki, Şuşamızdan salamlama artıq bizdə bir vərdişə çevrilib. Səbəb isə Şuşa 2 il müddətində yerli və beynəlxalq tədbirlərə ev sahibliyi edir. Bu gün də sizin qeyd etdiyiniz kimi beynəlxalq tədbir üçün yenidən biz Şuşamıza yığışmışıq. Tədbir məhz bir il öncə Azərbaycan və Türkiyə liderlərinin imzaladığı Şuşa bəyannaməsinin birinci il dönümünə həsr olunub. Azərbaycan və Türkiyə nümayəndə heyətinin artıq bu gün axşam saat 6 radələrindən Şuşaya çatıblar və dərhal sonra Şuşaya ziyarət başladı. Və görüntülərdən də aydın olur ki, ziyarətçilər elə bütün təqdim olunan, yəni Şuşanı ziyarət zamanı hər bir yeri piyada ziyarət etdilər. Şuşa şəhər mərkəzi meydanında Azərbaycanın tanınmış şəxsiyyətləri Natavan, Bülbül və Üzeyir Hacıbəylinin güllələnmiş heykəlləri ziyarət edildi. Daha sonra Şuşa qala qapılarının qarşısında keçid oldu. Qala qapılarının qarşısında Şuşanın dağları mahnısı da xüsusilə dinlənildi. Cıdır meydanında da ziyarət olunan məkanlardan oldu. Bir sözlə ziyarətlər xoş görüntülərlə yadda qaldı. Qonaqlar isə sabah biraz öncə qeyd etdiyim kimi 15 iyun Şuşa bəyannaməsinin imzalanmasının birinci il dönümünə həsr olunan beynəlxalq konferans üçün Şuşamıza yığışıblar. Məhz Azərbaycan-Türkiyə strateji müttəfiqlik münasibətləri Qafqaz regionu üçün sülh və sabitlik mənbəyidir mövzusunu əhatə edəcək. Təbii ki, sabahki konferansda hansı nələri əhatə edəcək suallarımız var. Suallarımızın cavabını isə Milli Məclisin deputatı Ramil Həsən cavablandıracaq. Ramil müəllim, xoş gördük sizi Şuşamızda. Xeyir, axşamınız xeyir. Qeyd etdiyim kimi, Ramil müəllim, sabah artıq beynəlxalq konferansda Şuşamız yenidən ev sahibliyi edəcək. Nələrə toxunulacaq, hansı mövzuları əhatə edəcək? Zəhmət olmasa buyurun. Çox sağ olun, təşəkkür edirəm. Bizim üçün böyük sevinç və böyük qürur qaynağıdır ki, biz artıq Şuşamızdayıq və biz artıq Şuşamızda məhz Ali Baş Komandanımızın rəhbərliyi altında şəhidlərimizin qanı ilə, canı ilə qazanılmış olan tarixi vətən torpağımızda artıq iki qardaş dövlətin, Azərbaycan və Türkiyənin, onların liderləri cənab İlham Əliyev və cənab Rəcəb Tayyib Ərdoğanın tarixi imzası ilə artıq yaddaşlara və tariximizə qızıl hərflə həkk olunmuş Şuşa bəyannaməsinin birinci il dönümünü inşallah yüksək səviyyədə qeyd edəcək. Ramil müəllim, sabah konfransda nələr olacaq? Qısa olaraq bildirərsiniz. Qısa olaraq deyim, Yeni Azərbaycan Partiyası və Türkiyənin Hakim Ədalət və Qalxınma Partiyası tərəfindən təşkil olunmuş bu tədbirdə sabah 3 paneldən ibarət böyük bir beynəlxalq konferans olaraq nəzərdə tutulub. Beynəlxalq konferans Şuşa bəyannaməsi, müttəfiqlik, qardaşlıq münasibətləri və bunun Qafqaz regionunda sabitlik, sülh üçün nə qədər əhəmiyyətli bir önəmi ilə bağlı geniş maştablı xüsusi çıxışlar və məruzələr dinləniləcək. Çıxışlar içərisində çox önəmli qonaqlarımız var və Türkiyə Respublikasının keçmiş baş naziri, AK Parti sədrinin birinci müavini və Türk Dövlətlər Təşkilatının fəaliyyətdə olan Ağsaqqallar Birliyinin sədri Binali Yıldırım, eyni zamanda Türkiyənin Mədəniyyət və Turizm naziri Mehmet Nuri Ersoy, eyni zamanda Türkiyənin Kənd Təsərrüfatı və Meşəçilik naziri Vahid Kirişçi kimi, eyni zamanda Türkiyənin Xarici İşlər nazirinin müavini, Milli Müdafiə nazirinin müavini, Azərbaycan Respublikasının Xarici İşlər nazirinin müavini, Milli Müdafiə nazirinin müavini, Azərbaycan Respublikasının Kənd Təsərrüfatı naziri, Azərbaycan Respublikasının Mədəniyyət nazirinin, Turizm Dövlət Agentliyinin rəhbərlərinin iştirak etdiyi və cənab prezident ən əsası İlham Əliyevin konferans iştirakçılarına müraciəti, xüsusi müraciəti çatdırılacaq, təqdim olunacaq. Prezident Administrasiyasının şöbə müdiri Ədalət müəllim tərəfindən və Yeni Azərbaycan Partiyası sədrinin müavini, Mərkəzi Aparatın rəhbəri Tahir Budaqov tərəfindən də geniş məruzə ilə konferansın əhəmiyyəti və önəmi vurğulanacaqdır. Ramil müəllim, təşəkkür edirəm müsahibəmizə iştirak etdiyiniz və ətraflı məlumat verdiyiniz üçün. Bəli, qeyd olundu kimi sabah axır konferans böyük maştablı, maştab şəklində qeyd olunacaq. Qonaqlarımız var, qonaqlarımızın da sabah çıxışları olacaq. Təbii ki, bu haqda daha geniş müsahibələrimiz olacaq. Xəbərlərin müxtəlif buraxılışlarında bizim elə hazırda çatdıracaqlarımız bu qədər. Söz yenidən sizdədir.